Salam mənim əzizlərim, dəyərlilərim, iradə etdiyin ağlı dostlar. Uşaqlar, necəsiniz? Uşaqlar, bugün də biz hərf öyrənəcəyik. Yəni, bugün də bizim yeni bir hərf dərsimizdir. O hərfini öyrənəcəyik. Çox asan yazılan, sadəcə, bax, görürsünüz, bir yumrudur. Böyük O, kiçik O. Çox asan yazılan bir hərf, O hərfi, kitab yazmasıyla əl yazması eynidir. Diqqət edin, uşaqlar, böyük O, kiçik O. Eynidir, asan yazılır. Siz bunu çox tez öyrənəcəksiniz, bilirəm. O hərfində başlayan sözlərimizdə biz tapaq o sözləri, uşaqlar. O, Orxan. O, Ocaq. O, Ot. O, Odun. O, Odubat. Sözlərin içində desək, məsəl üçün, tort. Tortda görürsünüz, t, o, r, t. İkinci hərfimiz odur. Tort, tavan və s. və ilaxı siz də özünüz çoxlu sözlə taparsınız, uşaqlar, valideynlərcə söyləyərsiniz. İndi gəlin biz başqa öyrəndiyimiz hərfləri də yanaşı qoyaq və o hərfini görək ki, o hərfi necə yazılır, necə sözün içində, cümlənin, yox daha doğrusu sözün içində başqa hərflərlə necə yazılır, diqqət edin, bax uşaqlar, o-nı. Bu hərfi bilirsiniz də, biz keçmişik, keçən dərslərimizdə N hərfidir. O, N, on. O, T, ot. O, R, or. N, O. Vay, yaşıl hərfinə yazdıqlar uşaqlar. N, O, no. T, O, to. R, O, ro. İndi üç hərflərə baxaq, bir az çətin. N, O, T. N, O, T. Nə oldu? Not. T, O, N, ton. Bu, böyük T-də artıq uşaqlar. Böyük T ilə də yazdım ki, yəni yadımızdan çıxıbsa bir də xatırlayaq da. Böyük T ilə. T, O, to. Soram. T, O, R. T, O, R. Tor. Sonra ikinci sözümüz T, O, R, T. T, O, R, T. Tort. R, O, bu cür böyük R-dır da uşaqlar. Diqqət edin, artıq bu böyük R-dır. R, O, RO. Deməli ki, biz bugün hansı hərfə öyrəndik uşaqlar? O hərfini, böyük O və kiçik O yazılışını, oxunmasını biz öyrəndik və beləliklə biz Azərbaycan əlifbasının 6-cı hərfi olan O hərfini öyrənmiş olduq. Ona görə də əgər biz dərs bölümümüzü keçdiksə, dərsimizi öyrəndiksə, indi keçək nağıl bölümünə. Mən bugün sizə Rafiq Yusifoğlunun bizim Göyərçin jurnalının başı redaktoru Rafiq Yusifoğlunun bir hekayəsini oxuyacağım uşaqlar sizin üçün. Hekayəmizin adı belədir. Gülüşün rəngi. Baba nəvələrini başına toplayıb onlarla əylənirdi. Söhbət rənglərdən düşmüşdü. Uşaqlar rəngli karandaşlarla şəkillər çəkib yorulmuşdular. İndi albomlarını kənara qoyub dincəlirdilər. Baba onlara rənglər haqqında suallar verir. Uşaqlar isə həvəslə o sualları cavablandırırdılar. Yarpağı rəngi necədir? Yaşıl. Bəs torpağın rəngi? Qara, sarı. Zoğal nə rəngdə olur? Qırmızı. Bəs böyürtkənin rəngi necədir? Böyürtkən çiçəkdən çıxandan sonra rəngi yaşıl olur. Sonra yavaş-yavaş günəşin şüası olaraq qızardır. Böyürtkən deyəndə isə onun rəngi qara olur. Lap Fatimənin gözləri kimi. Bəs limonun rəngi necədir? Sarı, bəs xiyarın, yaşıl, bəs pomidorun, qırmızı. Suallar bir-birini əvəz elədikcə, uşaqlar babaya həvəslə cavab verirdilər. Baba yorulmuşdu. Uşaqları başından eləmək istəyirdi. Nəvələri onun yaxasından əl çəkmirdilər ki, çəkmirdilər. Baba, yenə sual ver. Baba, birini də soruşdan nə olar? Babanın ağlına qəribə bir fikir gəldi. Bir
sualda verəcəm, ancaq onun cavabını tapmamış yanıma gəlməyin. Nəvələr razılaşdılar. Baba soruşdu, kim deyər, gülüşün rəngi necədir? Uşaqlar çaşıb qaldılar. Fikirləşdilər, fikirləşdilər. Baba isə şaqqınaq çəkib güldü. Ona baxan Fatih dedi, baba mən bildim, baba mən bildim. De görüm, gülüşün rəngi ağdır. Niyə Fatih? Ona görə ki, adam diləndə dişləri ağarır. Baba güldü, uşaqlar da ona qoşuldular. Onların incə dişləri bəmbəyaz qar kimi ağarır və babanın ürəyindəki zülməti əridirdi. Yəni, babanın bütün dərdi səri çıxıb gedirdi nəvələrin gülüşündən. Çünki babalar nəvələrini çox sevir, uşaqlar, lap çox sevir babalar nəvələrini. Və biz də gəlin bu hekayə üçün bizim dəyərli yazıçımıza, dəyərli şairimizə, Rafiq Yusifoğluya öz minnətdarlığımızı bildirək. Uşaqlar, bugünkü dərsimizdə bu qədər. Sağ olun, sizlə mən idim, sizin dostunuz İradə Aytel.